Qurandan bir neçə ayətdim sizə. Men yuti Allah va rasul. Men yuti Allah va rasulah. Kim Allah və peyğəmbərinə itaat eləsə, faqat fawza fawzan azima. Bax, orada da qurtuluş. Fawzan azima. Orada da qurtuluş. Fikir verin qurtuluş haqqında. 2. Amma llezina su'idu, xoşbəhçələr və fil cənnəti xalidin, xalidin fiha. Onlar cənnətdə əbədidirlər dinə üçün gəlib, xoşbəxt də demək üçün. Əmməlləzînə su'idû. Su'idû saadət eyni köklü sözlərdir. Ərəb mənşəli kəlimətdir. Maraqlıdır özünüzə ayaya. Deyir xoşbəxtlər cənnətdədir. Yəni Allah mesaj verir bizə. Yəni din gəlib səni burada xoşbəxt eləsən, xoşbəxt ol ki, cənnətə gedəsən. Düzdür ya, bizim başa düşdüyümüz bəzilərimizin başa düşdüyü xoşbəxtlik başqa bir şeydir. Ya, bəziləri xoşbəxtlik elə başa düşür ki, məsələn, bir ailədə bir itki olmasın çünki dünyanın dəyişici olur bəli xeyr belə deyil. Ən səid insanlardan biri İmam Hüseindir. Xoşbəxt insanlardan biri İmam Hüseindir. Amma yıhınları biri bir gözünün qabağında şəhid olur. Onu deməydi, nə deməydi ki sə o? Səiddir, xoşbəxtdir. Duaların birində də var İmam Hüseynin xoşbəxt olması haqqında. Çünki o özü də deyirdi, ilah və Rəbbim bular sənin gözünün qabağındadır. Mən sənin tapşırdığın missiyanı icra edirəm deyəndə mən rahatdım. Yəni xoşbəxtlik bu deyil, çətinlik olmasın. Xoşbəxtlik bu deyil, bəla gəlməsin. Xoşbəxtlik bu deyil, itki olmasın. Eti, bu qeyri-mümkündür dünya adlı məntəqədə. Dünya adlı torpaqda bu qeyri-mümkündür. Bura belədir. Amma mümkündür ki, eyni zamanda ən xoşbəxt şəxs olasan, ən xoşbəxt ailə olasan. Ən xoşbəxt ailələrin siyasətinə düşən ailə axtarsız birə xanım Zəhra ailəsidir. Əhlipeyd, Ələləs salamın növbəti. Ən xoşbəxt ailə. Mən oxumuşdum bir yerdə ki, hər dənə çıxardılar xanım Zəhra ilə Ələləs salam Səhraya bir söhbət eləyirdilər, şirin danışardılar. Biz atadan bu tərəfləri çox oxumuşuq. Belə bir ailənin çıxırlar birlikdə söhbət eləyirlər, o qədər xoşbəxt. Ən çətinlik dönəmin yaşı illərdə bilirsiniz Məkkədən Mədinəyə hicrət edəndə Mədinənin ilk əvvəlki illəri o qədər sıxıntılı, çətin vəziyyət idi ki, elə bir durum, elə bir vəziyyətdə ən xoşbəxt ailə. Necə olur o ailə? Maraqlıdır. Maraqlıdır. Din insanı xoşbəxt eləmək üçün gəlib. Din mənə səadət bəxş eləyə bilmirsə dünyada, onda o din deyil. Baxın, ayə budur deyir, din gəldi, sənə dünyada xoşbaxtsınız, xoşbaxt olsan axirətdəsən. Xoşbaxt olsa cənnətdəsən inşallah. Qulə ikə humul muflihun, nicat tapanlardılar. Allah'a yaxınlaşanlar. Deməli, nicat, saadat, qurtuluş hamsa ona qoşulmaqdadır, Allah'a qoşulmaqdadır. Qoşulmaq da demirəm, hələ dünyadan ölkət qoşul, hələ burdaykən qoşul. Bu qədər niyə danışırıq? Hələ burda ücan qovuş. Xülasə nə demək istəyirəm? İnsanın nəhayi və son məqsədi, bu varlığın, bu şah əsərin nəhayi və son məqsədi kamil olan varlığa yaxınlaşmaqdır. Kamil olan varlıq, yəni Allah'a nədir? Yaxınlaşmaqdır.